Mingəçevirdə öz anasını qətlə yetirməkdə şübhəli bilinən oğul tutulub. Daxili İşlər Nazirliyindən sizə presə verilən məlumata görə, Mingəçevir şəhər sakini Kəmalə Məhərramovanın döş qəfəsinə tüfəngdən açılan atəşlə qətlə yetirməyinə xarakterik olan meyit mayın 27-sində evində tapılıb. Araşdırma zamanı hadisənin Kəmalə Məhərramovanın oğlu Nail tərəfindən münaqişə zəminində törədilməsi müəyyən edilib. Mingəçevir şəhər polis şöbəsinin və Yevlax rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Nail Yevlax rayonu ərazisində tutulub. Ondan lüləsi və qundağa kəsilmiş ov tüfəngi götürülüb.